Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Ermənilər kanalı şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edir. Ermənistan hökumətinin aparat rəhbəri Arayik Arutunyanla Hakim Vətəndaş Müqaviləsi Partiyasının üzvləri arasında münasibətlər son aylarda daha da gərginləşib. Yeni Sabah.az xəbər verir ki, bu barədə Jaqavord qəzeti yazıb. Həm Hakim Vətəndaş Müqaviləsi Partiyası, həm də İcra Hakimiyyəti Başnazir Nikol Paşinyanın Arayik Arutunyanı başqa yerə göndərəcəyini ümid edirdi ki, ondan qurtulsunlar. Xatırladaq ki, Ermənistan Prezidentinin məhz Arutunyanın olacağı barədə şayələr yayılmışdı. Paşinyana silahdaşları haqqında ilk məlumat verən də Arayik Arutunyandır. Başnazir sonuncunun məsləhətini dinlədikdən sonra iradlar səsləndirir və ya onun qara siyasına kimin düşəcəyinə qərar verir. Arutunyan demək olar ki, bütün işlərə qarışır, nazirlərə göstəriş verir. Hamıya, o cümlədən nazirlərə, vətəndaş müqaviləsinin idarə heyətinin nümayəndələri Arutunyana etibar etmir və son 5-6 ay ərzində onunla ümumiyyətlə əlaqə saxlamırlar. Hamı birbaşa Paşinyanla əlaqə saxlamağa çalışır. Onlar başa düşürdülər ki, Arayik Arutunyan ona həvalə edilmiş bütün məlumatları baş naziri öz sousu altında verir, xüsusən də təhsillə bağlı məsələlərdə. Sanki nazir kreslosunun itirilməsi ilə barışa bilmir. Mövqeyini yüksəltmək üçün hər şey edir deyə Erməni nəşri qeyd edib.